Prezident İlham Əliyev, İlmar Məmmədyarovun Azərbaycan Respublikasının Xarici İşlər Naziri vəzifəsindən azad edilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən İlmar Məhərrəmoğlu Məmmədyarov Azərbaycan Respublikasının Xarici İşlər Naziri vəzifəsindən azad edilib. Qeyd edək ki, ölkə prezidenti ötən gün nazirlərə görüş keçirmişdir. Görüş zamanı prezident İlham Əliyev Xarici İşlər Naziri Elmar Məmmədyarovu tənqid etmişdir. Başnazir Əli Əsədovla prezident İlham Əliyev arasında Xarici İşlər Naziri Elmar Məmmədyarov haqqında olan söhbəti sizlərə çatdırırıq. Prezident çıxış edir. Mənim köməkçim Hikmət Hacıyevlə gündə bəlkə də 10 dəfə təmasdayam. Onu belə elə, buna belə deyil. Ona bunu de, o təlimatı buraya de. Xarici İşlər Nazirliyi nə işlə məşğul idi, harada idi? Ayın 12-sində hadisələr baş verəndən sonra biz iş yerində idik. Baş nazir iş yerində, mən iş yerində, səhərə qədər. Müdafiə Naziri, Baş Qərargah Rəisi, həmçinin Dövlət Təhlükəsizlik Xidmətinin Rəisi, Daxili İşlər Naziri, Xarici Kəşfiyyat Xidmətinin Rəisi, Təhlükəsizlik Şurasının katibi gecə səhərə qədər iş yerində. Mən Xarici İşlər Nazirini tapa bilmədim. Mən Əli Əsədovdan soruşdum, haradadır? Sənə nə dedi? De. Başnazir Əli Əsədov cavab verir. Cənab Prezident, soruşdum, dedi ki, mən evdən işləyirəm. Prezident İlham Əliyev soruşur. Necə? Evdən işləyirəm, dedi. Başnazir Əli Əsədov bildirir. Bəli, dedi ki, evdən işləyirəm. Mən Elmar Məmmədyarova zəng etdim. Sizin dedişlərinizi ona dedim. Soruşdum ki, bu hadisəni nə vaxt eşitmisən və harada olmusan? Dedi, evdən işləmişəm. Dedim, saat ba saat mənə de, harada olmuşsan. Yenə dedi ki, evdən işləmişəm. Günorta saat 3-də eşitmişəm. Daha sonra dedi ki, təqribən saat 6-da, 7-də Hikmət Hacıyevlə telefonla danışıb. İndi siz dediniz, Hikmət Hacıyev sizin təlimatları ona çatdırandan sonra deyib ki, bizim BMT-dəki nümayəndəmiz Yaşar Əliyevlə danışıb. Bax, bu qədər. Mən sizin verdiyiniz tapşırıqları ona çatdırdım. Dedim ki, belə olmaz, bizim hamımız iş yerindəyik. Prosesləri cənab prezident idarə edir. Xarici İşlər Naziri olaraq sən bunu, bu şeyləri etməlisən. Sizin dediyiniz tapşırıqları dedim. Soruşdum ki, evdə niyə işləyirsiniz? Sən gəl iş yerinə, kabinetinə və s. tapşırıq belə oldu. Bundan sonra hadisələr məlumdur. Prezident İlham Əliyev bildirir. Aydındır, daha dərinə getmək istəmirəm. Bir çox şey deyə bilərəm. Hesab edirəm, bu kifayətdir. Ancaq biz hamımız, həm rəhbər vəzifələrdə olanlar və ictimaiyyət bilməliyi üçün real mənzərə nədən ibarətdir ki, düzgün addımlar ataq. Biz hər gün, hər dəqiqə ölkəmizin maraqlarını qorumalıyıq.